Qazaxıstanın paytaxtı Astanada məlumatlar ötürməyə davam edirik. Bir neçə dəqiqə bundan əvvəl Azərbaycanın prezidenti İlham Əliyev Şanxay Əməkdaşlıq Təşkilatı Plus çərçivəsində bu tədbirdə iştirak etmək üçün Müstəqillik Sarayına gəldi və Müstəqillik Sarayında prezident İlham Əliyevi Qazaxıstan prezidenti Kasım Jomart Tokayev qarşıladı və biz hazırda Piramida adlanan media sentrdəyik və bu mərkəzdə kütləvi informasiya vasitələrini dünyanın 16 ölkəsindən çox jurnalistlərin və kütləvi informasiya vasitələrinin nümayəndələrinin üst tutduğu məkandır və məhz burada da elə İstərdim, bizim fonda da görürsünüz, izləyicilərimiz görür ki, kütləvi informasiya vasitələri necə maraq göstərir Astanadakı bax bu tədbirə. Kifayət qədər maraq çoxdur, diqqət çoxdur. Eyni zamanda burada kütləvi informasiya vasitələrinə Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısında ali nümayəndələrin çıxışları da onlayn şəkildə təqdim olunur və təbii ki, ekspertlərin fikirləri alınır. Ən son məlumatlar da izləyicilərin diqqətinə çatdırmaq istəyirəm, çünki bir sıra vacib qərarlar verildi. Həm ərazi, həm əhali baxımından ən böyük ölkələr hesab olunan və bu sammitdə bir araya gələn ali nümayəndələr artıq Astana deklarasiyasını imzaladılar. Söhbət nədən gedir? Bir neçə müddətdir ki, artıq müzakirə olunurdu ki, Şanxay Əməkdaşlıq Təşkilatının məhz Astanadakı sammitində Astana deklarasiyası qəbul olunacaq və bu deklarasiyada bir sıra vacib əhəmiyyət kəsb edən məsələlərə də toxunulacaq. Söhbət təbii ki, humanitar, mədəni, iqtisadi, ticari əlaqələrdən gedir və bu ölkələrin birlikdə əməkdaşlıq edərək birlikdə addımlamasından gedir. Və hazırda bu olduğumuz belə deyək media mərkəzində bayraqlar da nümayiş olunur ki, hansı ölkələrdən burada nümayəndələr var və əlbəttə ki, Azərbaycan bayrağı da öndə dayanan, öndə duran bayraqlar sırasındadır. Və son məlumatlarım, Astana bəyannaməsindən əvvəl bir sıra məqamlar da oldu Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində. Əsas, belə deyək, hissə başladı və o hissədə Qazaxıstanın prezidenti Qasım Jomart Tokayev tədbir iştirakçılarını salamladı və deyərdim ki, vacib məqamlara da keçid oldu. Şanxay Əməkdaşlıq Təşkilatının sədrliyi Çinə keçdi və bundan əlavə baş katibin də yeni baş katibin təyin olunması prosesi də baş tutdu. Yeni baş katib Nurlan Yermekbayevdir bu vəzifədə 2021-ci ilin yanvarından bəri, yanvarın birindən bəri belə deyək, çalışan Çin mini əvəzlədi o və artıq belə deyək, Astana bəyannaməsi ilə yanaşı ümumilikdə 20 sənəd də imzalandı bu çərçivədə. Və Vladimir Putin kifayət qədər vacib, belə deyək, önəmli şəxslərdən biri kimi gündəmə gətirir kütləvi informasiya vasitələrində bir sıra ölkələrdən və onun Şanxay Əməkdaşlıq Təşkilatının ölkələri ədalətli, çox qütüblü dünya nizamına sadiqdir mesajı da dünya gündəminin əsas hissəsini, belə deyək, təşkil edir. Və qeyd etdiyimiz kimi Şanxay Əməkdaşlıq Təşkilatı Plus çərçivəsində prezident İlham Əliyev artıq belə deyək, tədbir yerindədir və Müstəqillik Sarayında o bu tədbirdə iştirak edir. Bir daha vurğulayaq ki, prezident İlham Əliyev bu tədbirdə artıq ikinci dəfədə iştirak edir fəxri qonaq kimi. Bundan əvvəl o məhz Səmərqənddə Şokat Mirzoyevin dəvəti ilə fəxri qonaq kimi iştirak etmişdi və bizim Şanxay Əməkdaşlıq Təşkilatındakı yolumuz isə 2015-ci ildən başlayıb artıq, belə deyək, Qazaxıstan prezidenti Qasım Jomart Tokayevin də dediyi kimi biz ümid edirik ki, Şanxay Əməkdaşlıq Təşkilatı tam hüquqlu üzvünə çevrilər. Azərbaycan da ən azından Qasım Jomart Tokayev dedi ki, onun heç bir etirazı yoxdur nə ölkə olaraq, nə dövlət olaraq, nə də lider olaraq və bu nüfuzlu təşkilatda Azərbaycanın vacib bir ölkə olması bir daha gündəmə gətirildi. Ən azından biz bunu dünəndən bugünə qədər keçirilən tək tərəfli görüşlərdə şahidlik edə bilərik ki, ölkəmizin məhz statusundan, ümumiyyətlə dünya arenasındakı nüfuzundan və prezident İlham Əliyevin liderlik keyfiyyətlərindən danışan
Ali nümayəndələr hər zaman bunu vurğuluyurlar. Belə deyək, bəyannamənin imzalanmasından sonra nələr baş verəcək və bundan sonraki etaplar nədən ibarətdir? Eyni zamanda Şanxay Əməkdaşlıq Təşkilatı Plus çərçivəsində hansı qərarlar qəbul olunacaq, nələr müzakirə olunacaq növbəti efirlərimizdə izləyicilərimizə məlumat verməyə çalışacağıq. Realda qalın.